sonra bizim diyet köşemize. Bugün biz imtihanda uğurlu netice elde etmək üçün nə etmək lazımdır, necə qidalanmaq lazımdır? Bu haqda danışacağıq. Sonra sizin maşallah suallarınız var burada. Suallarınızı da cavablandırmağa çalışacağım. Təbii ki, zamanımız yetdiyi qədər olmazsa Instagramdan yenə də sizlərlə hər zaman yazışmağa və məlumatlandırmağa hazırıq. Ümumiyyətlə, imtihan dönəmi yaxınlaşır və hər kəs imtihanda gözəl nəticə əldə etmək istəyir. Amma bəzi məqamlar var ki, onlar diqqətdən yayınır. Yəni, biz imtihan sırasında, ümumiyyətlə, tələbəlik dövründə biraz qidalanmamıza qarşı bir o qədər də diqqətli deyilik. Bu anlamda ki, daha çox çöldə olduğumuz üçün fast food qidalara üstünlük veririk, imtihan vaxtı daha çox oturaq həyat tərzi keçirdiyimiz üçün və geç saatlarda dərs oxuduğumuz üçün, geç saatlarda aşırı özümüz də bilmədən yüksək kalorili qidalar qəbul edirik ki, bu həm bizim əslində özümüzün də fərqinə varmadan imtihan nəticələrimizə mənfi təsir edir, həmçinin də bir müddət sonra artıq çəki problemimizlə də rastlaşmamıza gətirib çıxarır ki, gənc yaşlı pasiyentlərin müraciətini gördüyüm zaman, Mən müşahidə etmişəm ki, onlar məhz mən institutda hazırlaşanda kilo aldım deyirlər və yaxud hər dəfə sesiya vaxtı mən kökəlirəm deyə şikayətlənirlər mənə və bunun da səbəbi məhz imtihan dönəmində düzgün qidalanmamaqdır. Və mən bugün 9 əvəz olunmaz məsləhət dedik, biz buna qayda dedik ki, düşündüm ki, bu şəkildə sıralasaq daha məqsədə uyğun olur və sizə daha çox informasiya ötürmüş olaraq. Çünki hər kəs bir möcüzə gözləyir, amma möcüzə yoxdur. Möcüzəni siz özünüz yaradacaqsınız. Bunun üçün də hər anlamda fəsildən asılı olmayaraq, həyatınızdakı dönəmdən asılı olmayaraq sağlam qidalanmalısınız. Bu yola sağlam çıxmalısınız ki, daha sonra bir problemlə baş-başa qalanda bir möcüzə axtarıb, belə deyək, yalancı, o şok diyetlərə üst tutmayasınız. Çünki bir elm var və bu elmin əsaslandığı nöqtələr var ki, biz onlara əsaslanaraq sizə buradan çalışırıq ki, ən doğru olan məlumatları çatdıraq. Və İmtihan dönəmində biz nələrə fikir verməliyik? İlk öncə, təbii ki, mütləq səhər yeməyi yeyilməlidir. Çünki bir çox tələbələrimiz imtihan dönəmi olsa da olmasa da, biz indi bunu ümumiləşdirək bugün, səhər yeməyi yemədən dərsə gedirlər ki, vaxtımız yoxdur. Amma səhər yeməyi günün ən önəmli öyünüdür və elmi çalışmalar da göstərir ki, səhər yeməyi yeməyən insanların, yəni tələbələrin xüsusilə də dərslərdəki performansı daha aşağıdır. Və hətta məktəblər üzərində də aparılan bir neçə çalışmada göstərilib ki, səhər yeməyi yeyib məktəbə dərsə gedən uşaqlar, təbii ki, nə yedikləri də önəmlidir. Səhər yeməyi yeyib dərsə gedən uşaqların dərsdə göstərdiyi performans daha yüksəkdir, nəticələri daha gözəldir və valideynləri gözəl nəticələrlə daha yaxşı sevindirirlər və sosial ortamda da daha yaxşı adaptasiya olurlar. Və buna görə də mütləq səhər yeməyi yemədən evdən çıxmayın, mütləq səhər yeməyi yeyin ki, həm imtihanda gözəl nəticələr əldə edəsiniz, həmçinin də dərslərinizdə də müvəqqiyyətlər olsun və təbii ki, şəkərli və duzlu qidaların biz aşırı istifadəsini tövsiyə etmirik. Buna görə də yaxşı olar ki, əgər ürəyiniz şirniyyat istəyirsə, burada südlü şirniyyatlara daha çox üstünlük verərsiniz, meyvələrə üstünlük verərsiniz, daha sonra quru meyvələr ola bilər rasionunuzda. Yəni, şirniyyat istəyinizi bu qidalarla basqılayasınız. Nəinki, qlisemik indeksi yüksək olan və bizim nəinki, kilo problemimiz olsa da olmasa da heç kimə tövsiyə etmədiyimiz digər qidalar. Təbii ki, kafeinli içkilərin də mümkün qədər az olmasını tövsiyə edirik. Çünki bəzi tələbələr geç saatlarda dərs oxuduqları üçün durmadan bir neçə fincan qəhvə istifadə edirlər ki, yuxum gəlməsin, yatmayım. Amma daha sonra bu problem bir az daha dərinləşir və onlarda, belə deyək, nəticədə, imtihan nəticəsi bir o qədər də qənaət bəxş olmur. Buna görə də əgər geç saatlara qalmışsınızsa, daha çox bitki çaylarına üstünlük verməyiniz daha çox tövsiyə olunur. Amma qəhvə də içəcəksinizsə, bir fincanın üstünə çıxmamağınız yaxşıdır. Sonra açıqda satılan zəhərlənməyə səbəb ola biləcək qidalardan uzaq durmağınızı tövsiyə edirik ki, çünki necə deyərlər, bu imtihana hazırlaşarkən bir də zəhərlənib xəstəxanaya düşməyək. Buna görə də çalışın ki, paketlənmiş qidalardan uzaq durasınız. Maksimum çöldə yemək məcburiyyətindəsinizsə, əgər belə deyək, gün orta axşam evə gəlmək şansınız yoxdursa, özünüzlə sağlam atıştırmalıqlar götürəsiniz ki, bu sizin sağlamlığınıza zərər verməsin və keyfiyyətinə əmin olmadığınız qidaları alıb istifadə etməyəsiniz. Bizim neçə dəqiqəmiz var, bu haqda da mənə məlumat verərsiniz ara sıra. Daha sonra, yaxşı olar ki, ümumiyyətlə biz tövsiyə edirik ki, imtihan dönəmi, hər zaman biz tövsiyə edirik ki, həftədə ən azından 2 dəfə balıqdan istifadə edək. Xüsusilə imtihan öncəsi biz zehni inkişafımız daha yaxşı olsun deyə, zehnimiz daha açıq olsun deyə, omega 3 yağ turşularından zəngin balıqdan istifadə edək və həftədə bunu 3, hətta 4 dəfəyə çıxarsaq da pis olmaz. Daha sonra ara öğünlərdə biz imtihan dönəmində, sessiya dönəmində daha çox ən böyük rastlaşdığımız problem nədir? Uzun müddət ac qalırıq, çünki vaxt olmur yeməyə və daha sonra
birdən-birə aşırı qida qəbul edirik ki, bu da bizim həm sağlamlığımıza mənfi təsir göstərir, həmçinin də daha sonra da dolayı yolunda da olsa imtihan nəticələrimizə təsir edir. Buna görə də ara öğünlər önəmlidir və evdən çıxarkən mən az öncə də dedim, ən azından bir ovuc çərəz və yaxud bir meyvə, bir mandarin, bir banan atılsın qanınıza ki, arada ara öğün olaraq mütləq istifadə edəsiniz və mövsümünə uyğun meyvələrdən istifadə etməyinizi tövsiyə edirik. Və biz hər zaman deyirik ki, çərəzlər, xüsusilə qoz və badam bizim zihnimizə çox müsbət təsir edir. Buna görə də hər gün bir ovuc bunlardan istifadə etməyinizi tövsiyə edirik. Və daha sonra imtahana bir gün qalmış həzm problemləri, köp yarada biləcək qidalardan çalışın, istifadə etməyin ki, bu da sizdə diskomfort yaradıb daha sonra imtahan nəticəsində mənfi təsir etməsin və hər zaman olduğu kimi bol-bol su içməyi də unutmayın. Ən azından litr yarım su içsəniz gün ərzində bu sizə kifayət edəcəkdir və yaxşı olar ki, yarım litrlik şüşələrdə özünüzlə daşıması rahat olduğu üçün yarım litrini evdə için, daha sonra da 2 dənə yarım litrlik şüşə götürüb özünüzlə gün ərzində istifadə etsəniz, özünüzü həm daha belə deyək, aktiv, daha gümrah hiss edəcəksiniz. Həmçinin də mən inanıram ki, sizin imtahan nəticələrinizə də bu müsbət təsir edəcək və sonra da mənə təşəkkür mesajı yazmağı da unutmayın. Daha ətraflı məlumat əldə etmək istəsəniz və ya bu haqda məqaləmi də oxumaq istəsəniz, bizim tutudiet.com saytımız var ki, bu sayta daxil olub bu məqaləni oxuya bilərsiniz. Və sualları buradan səsləndirsəm olarmı, yoxsa köşəmə mi keçim? Keçək köşəmizə, yaxşı. Buradan olar, yaxşı, nöşür istənirsən. Mən burada salamlarımı da çatdırmaq istəyirəm. Keçən həftənin sonu İstanbulda keçirilən 7-ci Ulusal Obezite Konferansına qatıldım və bilirsiniz ki, mən Türkiyə Obezite Araşdırma Dərnəyinin üzvüyəm və buradan mən dəyərli hocalarımı salamlamaq istəyirəm. Onlara bu gözəl tədbir üçün təşəkkür etmək istəyirəm. Xüsusilə Nihal hocama, daha sonra Dilek hocalarıma, iki hocamız var orada, ikisinin adı Dilekdir. Marmara Üniversitesi Eğitim Araşdırma Xəstəxanasından İlhan Yetkinə təşəkkürümü bildirirəm və bizim həm yerlimiz olan İlqar doktoru da buradan salamlayırıq və onlara da bu gözəl belə deyək, tədbir üçün və orada gözəl bilgiləri, yəni müasir dietologiyanın və müasir elmin gəldiyi son nöqtələr haqqında bizə məlumat verdiyi üçün də təşəkkürümüzü bildiririk. Və keçid alım sizin suallarınıza. Demək ki, bizə nə yazıblar? 20 yaşım var, 74 kilogram çəkim var. Hansı pəhriz etsəm arıqlayaram? Yenə başlandı. Hansı pəhriz? Kələm pəhrizimi, qreçka pəhrizimi? Sağlam qidalanın bu pəhriz və ya o pəhriz yoxdur. Mütləq, belə deyək, artıq çəkinizin səbəbini araşdırın. Bunun üçün bir müayinədən keçin. Niyə kökəlirəm? Sualın cavabını tapın ki, daha sonra necə arıqlayım sualın cavabını tapmaq sizə daha rahat olsun və biz həkimlər də problemlərlə baş-başa qalmayaq. Mən nə tövsiyə edərdim? Sizə bir dietoloji paketdən keçməyi tövsiyə edərdim. Söhbət məndən getmir. Güvəndiyiniz bir həkimə müraciət edin. Artıq çəkinizin səbəbini öyrənin. Bizə gəldikdə isə yeri gəlmiş ki, mən Medilent Hospitalda təşəkkür etmək istəyirəm. Bizə diyet köşəmizdə həftədə 3 dəfə görüşdürdüyü üçün və Medilent Hospitalın sağlam qidalama və arıqlama mərkəzində də siz artıq çəkinizin səbəbini öyrənə bilərsiniz. Və daha sonra bu problemin həlli üçün bizim sağlam qidalama və arıqlama mərkəzimizdə sizə uyğun bir arıqlama proqramı tətbiq olunmağını istəyə bilərsiniz. Və bizim body analizatorımız var yeri gəlmişkən və bu body analizator vasitəsilə siz bədəninizi daha yaxından tanıya bilərsiniz. Çünki bizim body analizator bizə bir tək artıq nə qədər artıq çəkimiz olduğu haqqında məlumat deyil də, həmçinin bu çəkimizin əzələ yağ və su nisbətini də göstərir ki, siz növbəti aylarda da bizə müraciət etdiyiniz zaman artıq çəkinizin yağdan getdiyinin özünü şahid olursunuz, bunu görürsünüz və biz işimizə əmin olduğumuz üçün təbii ki, bunu gizlətmirik. Bunun üçün də Medilent Hospitalın sağlam qidalama və arıqlama mərkəzinə müraciət etməyiniz kifayətdir. Daha sonra yazıblar, tutuq hanımlar kökəldir. Baxın əzizlərim, bu kökəldir, o arıqladır deyə bir şey yoxdur. Nə qədər yediyiniz önəmlidir. Biz, mən bilirəm ki, narı bir oturma 4-5 ədəd narı yeyirik, amma yarım nar bir porsiya meyvə yerinə keçir və yaxşı olar ki, günə bir ədəddən artıq yeməyəsiniz və meyvənin təbii ki, yediyiniz saatlar önəmlidir. Artıq çəkiniz varsa bu problemin səbəbi önəmlidir. Yanaşı gedən xəstəliyiniz varmı? Bu önəmlidir. Yəni, bir nar yemək üçün görün nə qədər faktor var ki, sizə dietoloq onları yazsın, yoxsa yazmasın, bunu fikirləşir. Amma nar faydalıdır. Antioksidant dəyəri çox yüksək bir meyvədir və indi də mövsümüdür. Məncə istifadə edə bilərsiniz, amma yenə də miqdar ölçümüz çox önəmlidir. Bizim zamanımız, səhv etmirəmsə, bitdi. Yenə də tutudiet.com saytından
Diyet Oluk Tutu Instagram səhifəmizə daxil ola bilərsiniz. YouTube kanalımız var Tutu Diyet. YouTube kanalımız. Oradan biz çalışırıq ki sizə maksimum informasiya ötürək ki siz sağlam qidalanma mövzusunda maksimum maariflənəsiniz. Və mən keçid alıram bizim təşkilatçı dəstəkçimizə. Bizim dostumuz Medex tip şirkətinə, Medex MMG-yə və verilişimizdə göstərdiyi təşkilatı dəstəyə görə tibbi kosmetoloji laborator və sanator kurort avadanlıqlarının satışını, quraşdırılmasını və texniki servisi də o cümlədən tibbi sərf məlzəmələrin satışını həyata keçirən Medex MMG-yə dərin təşəkkürümüzü bildiririk. Bizim dostumuz, dostum deyəndə hər dəfə rəhm yadıma düşür nədənsə və biz bugün bilirsiniz ki, bizim studiyada canlı-canlı müayinələr olur. Həkimlər sizə öz işlərini canlı-canlı göstərir. Necə də həkim işi studiyasında olur və bunun üçün də bu avadanlıqlarla da bizim studiyamızın təchizatını təmin edən Medex MMG-yə mən buradan dərin təşəkkürümü bildirirəm və bütün əməkdaşlarımı yeri gəlmişkən salamlayırıq. Geyim özümündür. Geyim özümündür. Deyirlər geyim özümündür. Və saç dizimi və makyajım üçün də təbii ki bizim Xəzərin vazgeçilməzi olan Nazilə'mə təşəkkürümü bildirirəm. Hansı kamera çəkir? Bu çəkir. Aha.